Haberler Dynamix kargo şirketinin baş sponsorluğu ile yayınlanır. Türkiye'den taşınan bağlamalarınızı beynəlxalq yükdaşma sayesinde 13 illik təcrübəyə sahib Dynamix'e havale edin. Telefon ulduz 7171. Her gün hava hakkında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı ve videonu beğenmeyi sizden xahiş edirik. Bugün Bakıda ve Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulut olacağı, ara bir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Qeyd olunub ki, güclü külək şimal-qərb küləyi axşam tədricən zəifləyəcək. Havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 25-28 dərəcə isti olacaq. Abşeron şimərliklərində gözlənilən hava şəraitinə gəlincə güclü şimal-qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 25-26 dərəcə isti, cənub çimərliklərində 26-27 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq və dağətəyi rayonlarda ara bir yağış yağacağı gözlənilir. Qısa müddətli leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər dağlıq ərazilərdə duman olacaq, güclü qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 9-14 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq. Qeyd edək ki, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Dövlət Dəniz və Liman Agentliyi bugündən Xəzər Dəniz Akvatoriyasında müşahidə olunacaq şimal-qərb küləyi ilə bağlı gəmilərə xəbərdarlıq edib. Qeyd olunur ki, bugündən Xəzər Dəniz Akvatoriyasında başlayacaq külək iyulun 30-u səhər saatlarına kimi davam edəcək. Dalğanın hündürlüyü 2-3 metr, sonrakı inkişafda 3,5-5,5 metrə çatacağı proqnozlaşdırılır. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.